Yeni sual-cavab videomuzda hər birinizi salamlayıram. Bugünləri də mənə son zamanlar gələn ən çox iki sual barədə danışmaq istəyirəm. Bilirəm ki, səhifəmizə yeni-yeni dostlarımız qoşulur və ən məşhur sual da budur ki, Orxan müəllim, videolarınıza baxdıq, üslubunuz xoşumuza gəldi, dinləmə yolu ilə ingilis dili öyrənmə barədə məntiqli danışırsınız, lakin nəyi dinləyək? Dostlar, mən bu suallara onsuz da cavab vermişəm, ancaq bir xülasə yığsam, konkret olaraq bu günləri. Sizə 3 dənə, belə deyim ki, maliyyəti çox da baha olmayan, demək olar ki, hamının əlinin çatdığı bir dəstik barədə danışmaq istəyirəm. Daha doğrusu, dəstik deməyək buna, material barədə. Birinci materialımız, bilirsiniz, storybooklardır, yəni hekayə kitabları. Nədir hekayə kitabları? Hekayə kitabları qısaca, adından da bəlli olduğu kimi, müxtəlif mövzulara aid olan hekayələrdir və bunlar müxtəlif səviyyələr üzərində yazılır, dostlar. Məsələn, bu günləri kitab mağazalarına yaxınlaşsanız və orada görəcəksiniz ki, beginner səviyyəsindən tutmuş intermediate səviyyəsinə qədər hər səviyyə üzərində hekayə kitabları var. Lakin, dostlar, biz diqqət etməliyik ki, o kitabları alarkən onun içərisində disk də olsun. Çünki dinləmə olmarsa, biz istədiyimiz nəticəyə hasil olmayacaq, dostlar. Niyə görə storybook? Niyə görə hekayə kitabları, dostlar? Mən bugünləri akademik ingiliscə barədə danışmaq istəyirəm. O barədə mənim fikirlərimi bilirsiniz. Çünki akademik ingiliscə daima demişəm ki, yaxşı olar ki, müəllimlə işlərsin. Çünki onun həqiqətən o kitabların keçməsi üçün professional müəllim lazımdır. Lakin storybooklarda sizə prinsipcə professional müəllim lazım deyil. Yəni, siz sadəcə olaraq mənim səhifəmə baxsanız, mən bir digər videolarımda bunu story bölümünə də qoyacam, storybooklarla işləmək mexanizmanı götürsəniz və mağazadan cəmi 2-3 manata əldə etdiyiniz kitablar üzərində tətbiq etsəniz, həqiqətən də gözəl nəticə alacaqsınız. Lakin burada bir məqam ondan ibarət, dostlar, siz tələsməməlisiniz. Suallardan biri də odur ki, neçə storybook işləyək hər səviyyə üzərində? Mən bunu öncələr demişəm. Yaxşı olar ki, hər səviyyə üzərindən ən azı 5, ən çox isə 8-10 arasında storybook işləyəsiniz. Dostlar, düşünməyin ki, bir səviyyə üzərindən bir dənə storybook işlədiniz, bu sizə bəs edər. Xeyr, bu sizə bəs eləməyəcək. Çünki yəni, beginner səviyyəsi yalnızca elə o bir storybookda işlənilən sözlərdən ibarət deyil ki. Amma siz 4, 5, 6 beginner səviyyəsində olan storybookları dinləyib işlədikcə, artıq görəcəksiniz ki, haradasa 5-cidən yuxarı da ilk dəfə hiss edəcəksiniz ki, təkrarlamalar çox olur. Və bu deməkdir ki, siz hazırsız növbəti səviyyəyə keçəsiniz. Və həqiqətən, dostlar, çox demirəm, bir il ərzində bu storybooklara yer versəniz, yəni deyək ki, bir ilin tamamında bir 20 storybook tutarsanız, hər səviyyə üzərində 5 kitab, bu sizin həm dinləmənizdə, həm danışığınızda kifayət qədər irəliləyişə səbəb olacaq, dostlar. İkinci material nə ola bilər? Bunu mən o insanlara məsləhət görürəm ki, artıq elementary səviyyəsini də bitirir, printermediate-də başlayır. Bu, bizim bildiyimiz dizgi filmlərdir, dostlar. Amma bunu mən həmişə deyirəm, dizgi filmi deyərkən, mən Tommy Jerry-ni nəzərdə tutmuram. Təbii ki, samballı, danışığı bol olan dizgi filmlər. Bugün ərəsində Netflix-ə girsəniz, orada uşaq bölümünə daxil olun, görəcəksiniz ki, yüzlərlə, yəni ki, dizgi filmlər var müxtəlif mövzularda. Götürürsünüz o dizgi filmlərini, yeri gəlmişdən o dizgi filmlərlə işləmək barədə də mənim bir digər videom var, onu da kim istəsə mənim direktimə yazsın, ona göndərim, o mexanizma ilə işləyim. İnanın ki, dostlar, bir cizgi filmini mənim dediyim sistemlə işləsəniz, cəmi bir cizgi filminin sonunda nə qədər ingiliscə dinləmənizin inkişaf etdiyini, həmçinin onda necə danışığa təsir etdiyini görəcəksiniz. Bunun yanında isə məsləhət olaraq sizə podcastlar, yəni dolayısıyla radio verilişlər var. Onlar da hər səviyyədə olur demək olar ki, sadəcə diqqət edin ki, marağınız olan sahə olsun. Əgər kimisə biznes sevirsə, biznes podcastlarına qulaq asın. Həkimdirsə, tibbi podcastlara qulaq asın. Nə bilim, səyahəti çox sevirsə, səyahət podcastları var. Çoxlu-çoxlu onlardan da dinləməli. Çünki orada işlənilən dil üslubu tamamilə ingilisin gündəlik həyatda danışdığı dil üslubudur. Yəni, siz onu öyrənərsinizsə, inanın ki, sizin gələcəkdə kinolu baxıb başa düşməninizdə heç bir problem olmayacaq. Və yalnız bundan sonra, dostlar, kino səviyyəsinə keçid edə bilərsiniz. Yəni, məsələn, Netflix-i artıq açıb istənilən səviyyədə kinolara baxa bilərsiniz. Əgər o kino metodu ilə öyrənməni istəyirsinizsə, yenidən mənim inboxuma yazın. Mən sizə onun linkini atacam. Kino, dostlar, ən son mərhələdir, mən deyərdim. Məsələn, siz bugünləri soruşsanız ki, Orxan müəllim,
siz hansılardan işləyirsiniz? Mən bunların hamısından işləyirəm. Amma kino mərhələsində həqiqətən də iddia edə bilmərəm ki, mən bu mərhələni başa vurmuşam. Xeyr. Yəni kinoya baxanda mən hələ də öz dediyim texnikadan istifadə edirəm. İstər alt yazılara baxıram, bir müddət sonra alt yazısız baxıram, sonra baxdığımı təkrar edirəm və s. Dostlar, gördüyünüz kimi mən bu günlər sizə təqdim etdiyim istər storybook hekayə kitabları olsun, istər cizgi filmlər, istər podcast, istərsə də kinolarla. Bax, bu materiallar demək olar ki, hamının əlini çatdığı materiallardır. Sadəcə olaraq bunları götürün və mənim dediyim şəkildə tətbiq edin və səbirli olun. Bir ildən tez nəticənin gəlməsini gözləməyin, bu real olmazdır. Amma bir ildən sonra səbir etsəniz, işləsəniz artıq ingilis dili sizin doğma dildə olmasa, amma qulağınıza xoş və rahat səslənən dillərdən biri olacaq. Hər birinizə uğurlar, sağ olun.